İyulun 17-sində Beynəlxalq Mətbuat Mərkəzində Kəlbəcər rayon ərazisində Ermənistan silahlı qüvvələri tərəfindən girov götürülmüş Azərbaycan vətəndaşları Dilqəm Əsgərov, Şahbaz Quliyev və Həsən Həsənovun hüquqlarının müdafiə komitəsi ilk toplantısını keçirib. Tədbiri giriş sözü ilə müdafiə komitəsinin sədri Elxan Salahov açıb. Azərbaycan torpaqlarının geri qaytarılması istiqamətində beynəlxalq ictimaiyyət Azərbaycana lazım dəstək verir. Tədbirdən sonra Kanal 13-ə müsahibə verən Elxan Salahov tədbirin keçirilməsinin əsas məqsədlərindən danışıb. Soydaşlarımızın taleyindən narahatlığımızı yerli və beynəlxalq ictimaiyyətinin diqqətinə çatdıraq, onların azadlığa buraxılması, ailələrinə qovuşması üçün beynəlxalq təşkilatların müvafiq addımlar atmağa vazar edək. Ona görə də biz müdafiə komitəsi olaraq mətbuatın da bu məsələlərə son dərəcədə həssas və diqqətli yanaşmasının tərəfdarıyıq.